Qarabağ və Şərqi Zəngəzur ərazisində biomüxtəlifliyin qorunması, su hövzələrinin zənginləşdirilməsi, balıq populyasiyasının artırılması məqsədi ilə Ağdam rayonu ərazisində növbəti balıq buraxılışı keçirilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyi, ANAMA, Turizm Agentliyi və Prezidentin xüsusi nümayəndəliyinin rəsimlərinin iştirakı ilə rayonda yerləşən Xaçınçay su anbarına balıq artırma zavodlarında yetişdirilmiş 40 min balıq körpəsi buraxılıb. Ağdamda Ulu Öndər Heydər Əliyevin xatirəsinə həsr edilən ağacəkmə aksiyası keçirilib. Aksiya mina və partlayıcı sursatlardan təmizlənən Ağdam Sənaye Parkının yaxınlığındakı ərazidə baş tutub. İşğaldan azad edilən ərazilərin yenidən qurulması, bərpası, ekoloji vəziyyətinin yaxşılaşdırılması, eləcə də Ulu Öndərin çoxşaxəli fəaliyyətinin mühüm tərkib hissəsi olan təbiətin qorunması, yaşıllıqların genişləndirilməsi məqsədi ilə keçirilən tədbirdə yüzlərlə ağac əkilib. Təbiətimizə dəyən bu zərəri biz hələ uzun illər bərpa etməli olacağıq və bu istiqamətdə də məqsəd yönlü iş gedir. Mən bugün öz həmkarlarıma da çox təşəkkür edirəm ki, bu vacib tədbirdə onlar bir yerdə bugün həmin bu işlərin başlanacağını görürlər. İnşallah ümid edirəm ki, Ağdam şəhəri, Qarabağın hər bir bölgəsi bərpa olunacaq və yaşıl şəhər kimi bərpa olunacaq.